Orta elə biziz atambay deyirik ki, biz də qonaq eləmişiz. Bir stolda vurmusunuz. Ondan sonra deyirik ki, orta bax axır evvel bu bitməli idi. Və aid məsələdir ki, rəqib qaldıqda onsuz da hər bir komanda daha çox motivasiya olur. Starbucks istifadəçi olaraq buyur. Hə. İstifadə edirsən həqiqətən? Mən də fikirləşirəm. Türk. Gözləyirəm məndən. Burdan qazaqlara səslənirəm. Əgər siz növbəti mərhələyə keçəmsəz, məsələn, Apro 204-ü keçəmsəz, o başa şəhər müdafiəçisi nədir? Səbəbkar odur. Ona yəni döyün. Biz artıq. Salam dostlar. Vuzela Media kanalında Top Per qədər verilişni izləyirsiniz. Baş sponsorumuz isə Berqa çaylarıdır. 100% təbii, meyvə dilimli Berqa çayları da içlikdə əhvalınız dəyişəcək. Berqa çayları xoş əhval bəxş edir. Bugünkü spikerlərimiz isə Əli Əkbər və Əmin dir. Salam, necəsiz? Salaməlikum. Yaxşısınız, necəsiz? Normal. Şur, yavaş-yavaş furan. Yenə o saminik melankolik söhbəti yadına düşdü. Mən də yaxşıyam. Bu gün plus-minus maraqlı həftə olub və mən ilk mənsunu başlamaq istəyirəm. Burak Yılmazdan. Hə, sənin onunla bağlı hə mənim göstərtlərim var. Güvəndiyin dağlara qar yağdı. Bəli. Yəni buna bağlı nə istəyirsən? O deyirsən, keçən verirsə baxdı çox təsirləndi onun sözlərindən. Dedi ki, ayağa xeyr. Mən qala bilmərəm birdə. Bilməm burada. Ona görə də çıxdı getdi, amma məncə itirən Beşiktaş olacaq. Sözümü deyirəm, qənada. Amma Beşiktaş artıq udub axı. Artıq yeni mövsümün. Yox, Misa... bir oyun udmaq söhbəti, yəni o nə kimi azı oynudumuşdu. OK da. Burada bir oyun udmuşdu. OK da yaxşı da udmuşdur. Özü İstanbulspordu. Bu dəfə <laughs> <lə>. Başakşəhr <laughs> udub. İmkan vermədilərdi ki, normalin <laughs> özünü göstərəsində. <laughs> yəni Rıza Çalımbaydan da mən gözləmirəm ki, indi bu dəqiqə OK əfsane olub məhzc olub 2005-də amma bütün onun karyerasına baxdıqda yəni top klub demək olar ki, çalışdırmayıb də Beşiktaşdan başqadır. Yəni nə ilə müqayisədirsən Beşiktaşdan başqa. Adam Beşiktaş həpsi səndədir. OK də olsun. Bura Patiterin Beşiktaşda işləyə bilər, Fenerbahçada işləyə bilər, yox. Amma Qalatasaray çalışdırıb okay, də. Rıza Çambold ilə çıxır. Yox, məsələn, fərqləmir də. Şenol Güneş də məsələn Trabzonlarda çalışırdı. Şenol Güneş Beşiktaş'a gələndən sonra onun adını oradan sildilər də. OK sildilmə. İndi sən necə deyə bilərəm bəlkə çalanma heç gəlməyib peşvard bu təklif. Abaxta və Qalçaraydan. Biz onunə gəldik 3-dən 5-də gəlsən. Oke olsun da heç o məscid də belədir. Top məscididir. İstiqya səhərsində top məscididir. Sən Abaxda da fəaliyyətə təklif eləməyib ki? ya bizim məktimizə. Sən elə də bəlkə hədir, hər də bir insandır. Ya Fətih Tərimdim amma Rıza Çalınbay elə məşhlərdən deyir. Məncə razılaşardı çünki ona bu fürsət lazımdır. Yenə deyirəm Rıza Çalınbay elə də elə bir ki, Rıza Çalınbay direktivimizə də qonaq eləmisiz. Bir stolda vurmusunuz. Ondan sonra deyir ki, məşqimizi elə gəldim. O tapıb klubların məşqisi kimi tanıyırdı onu həmişə. Yəni Dənizli Sport, Sivasspor, yəni belə orda uğurlu idi. Yəni o keydi amma 5% məncə ə e, simvol indi Beşiktaş da e, prezident dəyiş e, şey dəyişdirə dəyişdili oldu. Eee və e, bütün Beşiktaş icması da ancaq nəticə gözləyir. Və Çalınbay çox çətin vəziyyətdə gəlib. Avro kuboqlardan çıxdılar. Çempionatda yaxşı ol deyib xal itirdilər liderlər. 9 xal oldu. Amma çox çətindir. Qabaqda da Fenerbahçe derbisi var yəni gələcəkdə. Məncə Rıza Çalınbay pis nəticə nəticələr dalbadal versə və yaxud da ilin sonuna kimi normal bir oyun sxemi, oyun planı olmasa beşiktaşın mənə ilin sonuna kimi sağlaşa bilərlər. Əza Çalınbayına görə də vaxt göstərəcəyəm. Sənin gözləntilərin nə deyirsən? Nə gözləyirsən ilin sonuna? İlin sonuna kimi nəticə verməsə çox hmm. uzarlaşdı üçlükdən, ikilikdən deyə də. Məncə gedər. Yəni evə Brokmazdan başlayaq. Brokmaz açıqlamalar verdi. Məl, məli, <laughs> Yox, öz açıqlamalar verdi ki, ə, belə belə deyək də, belə bir situasiya ıs... yarandı. Brokmaz açıqlama verdi ki, biz Abakar bə 4 ay sonraki alacağın istiyir. Ona görə o oynamır. Özüncə deyir ki, mə para filan bitmişəm. Sonra Beşiktaş açıqlama verdi ki, bu Abakarın oynamaması səbəbi ancaq zədədir. <laughs> yəni Beşiktaş elə bir ki, rəsmi açıqlama ilə bir növ bir həftəlik məhcisinə yalançı dedi. E, yəni burada bir belə deyək anlaşılmazlıq var. Brak imz dedi ki, mən Şenol Güneşdən, yəni oyunçularla, köməkçi məhz, məşqçilərlə belə münasibət gözləməzdim. Çox sərt münasibət e, bəsləyirdi bizə, çox sərt danışırdı bizlə, oyunçularla. E, sonra dedi ki, biz getdik prezidentlə danışdıq, filan vəşmişikən, artıq yollarımızı ayırdıq. Bir bir <laughs> üstünə 5 <beş> dəqiqə çəkdi, canıba <laughs> gəldi. Yəni 5 dəqiqə orada fərq oldu. Bir açıqlamalar olmuşdu Burak Yılmaz'ın. İndi adı hallanır çox səbəblər gözə çı ki, guya Milli komandada Montella köməkçisi olacaq. Hmm. E, yəni orada ola bilər. Ahmet Altında özən gəlib nəsə belə. Yəni mən yenə orada da bir şeyi alınara bilməyəcəyəm, yəni, fikirləşirəm. Çünki bu adam e, tam olaraq hazır deyil hələ. Bəlkə də bazarığı var, amma tam olaraq Bəs hazır deyil. Xara gətsin hazır olmaq üçün. Ardın Turan kimi aşağı getsin. Ya gətsin biraz istirahət əlsin məncə. Yəni istə istatiyəsinə aşağıda aşağısı bir komanda üçün biz Volkan Dəmiralı kimi ataşı götürsün. Əmir Bəzov kimi Anqara 100-ü götürsün. Harda duran kimi Eypsort məsələn. Mən yəni aşağı şeydə başdasında. Tunçay Şanlı məsələn daha inşallah elə ki aşağıda doğulur. Şanlı Şanlısı yox, Şanlı deyil, nə şeydir. Sakarya, o Sakaryadan da axı belə özü Sakaryada doğulub belə. Yəni ortabamdır yəni. Hə. Yəni o ordan başlayır. Yəni orada imkanlar var da başlamaq olar. Oçu qaldırıza, Çağınbayca, Çağınbay klubun əfsanəsidir. Bu klubda kapitanlıq eləyib, milli komandada kapitanlıq eləyib. Ən çox oyun keçirmiş oyunçudur beşdək tarixin səhv eləmirəmsə. Hətta birərə Türkiyə Super Liqasında da ən çox oyun keçirmiş oyunçudur Umud Keçdi ondan sonra. 18 ci dən sonra qayıtdı, qələbə ilə qayıtdı. E, Mənca amma səhv seçimlər eddilər. Niyə? Çünki indi e, prezident seçiciləri var. Hər prezident dediyi ki, mən başqa məscəməsə Məhzəl üçün e, Hasan Arat var orda namizədlərdən biridir. Ki mən Fliklə görüşmüşəm. Yəni çox böyük ehtimal ana ki, gəl tələb gələcək baş. Bəzən o seçilmək üçün deyir. Deyir ki, mən fikrən görüşmüşəm. Okay, seçilə. Dedi ki, hələ belə görüşmüşəm. Yəni kimisə <laughs> <laughs> deyir ki, mən seçilmişəm. <laughs> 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 yəni çox böyük ehtimal bizə bunu təcəbbə də göstərir. Əvvəlcə prezident seçilərsə ki, gələn prezident özünə məhcil gətirir. Yəni orada olan hazır olan məhcili. Amma deyəsən Rəzat Xanbayım siz 5 həftəlik gətirmək biraz hörmə, həm hörməsizlik çıxır. 18 ildən sonra sən bu adamı gətirsən, bu adam həmişə şey deyir ki, mən beşdəşimə bax lazım oldu məhcili elə bilərəm. Amma bu 5 həftəlik gətirmək elə bir ki, o əfsanəlilərin istifadə edirsən, sən onu biraz al çaldirsən. Hmm. Yəni təzə prezident gəldi, Beşiktaş-Fənərbağça derbisinə başqa məcdi çıxdı. Onda nə tərir olacaq? O biraz yəni gələcək üçün sabah bu gün yenə sənə lazım oldu. Rza Çambay onu da çağırsan, bəlkə də yenə gələr. Amma artıq görməsizliyə eləmiş insanda. Amma o çalma hə. məsələn getdi. Çünki Burak İmaz bu prezentsiyada nə qədər yaxşı idi. Təzə gələn prezident Rəzad Salambay getsəydi başqa məsələdir ki, yəni biz bu mövsümü os itirmişik. Avro Kubok gedib, bir də nə kubok qəlib, kubokdan bizə nə səl elə ki, Rəzad Salambay kubok aparmışməkçidir, kubok qalib olmaqçıdır daha aşağı səviyyəli komanda ilə. Və yaxud bizim bu mövsümün sonunda 3-cü elə, onda Rəzad Salambay düzgün seçimdir, amma təzə prezidentlə. İndi gələn prezidentin qabağına yəni, çox böyük bir əngəl qoydular. Çünki Rəzad Salambayı oradan qovub başqasını gətirmək çətindir məsələdir. Klubun əfsanəsidir. Yəni yaşayan əfsanələrdən biridir. Onu qoysan eləbiki, sən sənin birinci həmlər Əfsanə hürməsizlik olur. Bəli, düzdür. Yəni o artıq məncə hal-hazırkı prezidentin elədigi son zərbədir. YTD-də prezident gəlsin, görmətər qovacaq hərzad Çalanbay məsəl üçün. Hətta Rəzad Çalanbay ona kimi məsəl üçün deyək, 3 üç qələbə, 1 heçəsə elsin, onun nəticə qoyacaq. Adam məğlub olmuyor. Yalacaqda. Əfsanədir. Ya yəni, məcbur saxlanmalısan, DC başməçə çıxıra bilmirsən. Ona bu, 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 bu həmlələr biraz strateji həmlələr idi məncə görək nə tərad olur. Prezident bəlkə də prezident dedişmən namizəd olmayacam. Bəlkə gələn prezident ə, deyəcək ki, hələ ki birə sakitdə şəy. Biraz bu mövsümə bir yol verək. Bu mövsümdə strata sataq oyunçuları boşaldıx heyəti filan. Uzaq qalsın. Gələn mövsüm baxarıq. Amma çox böyük ehtimam məndə. Nə vaxtdır prezident seçkiləri? 2018. Hə, prezident seçkiləri ayın axırıdır. Ayın axırı. 26 mayabr olmazsəfərimizdə. Ayın axırında milli fasilədən sonra olacaq. Ə, yəni Çəsizsə 1-ci turda seçilsə, artıq Beşiktaş-Fənərbahta dərbisinə təzə prezident, Beşiktaşın yeni prezidenti, yeni prezidentlə çıxa bilər. Görsən, yeni prezident o qartal heykəlinin bağlı hal-hazırda nə düşünür? Hə, o qartalıyı çiyəli borudan düzəldiblər, dəmir borudan. Yəni belə baxanda o elə şeylər Avropada daha çoxdur görürəm, Amerikada daha çox görürük. Yəni recycling maddələrindən, yenidən geri dönüşdürən maddələrdən və yaxud hətta ə, Arsenal nəsə bir ara forma buraxmışdı. 100% hamısı geri dönüşdürə bilmədənlərdən ibarət formalar buraxmışdı. Ay mm -hmm. Apple tez telefonla buraxmış səbətə. SI-ni elə buraxmışdı. İndi bu atə mücəhhətdən yaxşı bir şey idi bəlkə də. Yəni ya da başqa bir ideyadır, fərqli bir ideyadır. Amma görünüş cəhətdən o qədər də yaxşı deyil. Bəlkə də yəni borudan düzəltməyə bu şey ola bilər, amma yəni bir addımdır, qalır orada. Beşdaşın gözəl bir qartalə keşəni görməsi isə stadionun qabağında stadionun qabağında da var. Yani çarşıda da var. Çarşıda da var, hə. Yəni stadion qabağındakı elə <laughs> yaxşı həyəti çəkək etdirmək istəsəsəz boru hekayə ilə yox, bununla çəkək etdirə bilərsiz. Təbii meyvə dilimli bir vergə çay əhvalınızı dəyişdirəcək. Bəlkə bir vergə. Bir də epizod, yəni oyun standart dediyim kimi yeni məhsul yeni qələbə çox klublarda belə olur. Hətta aşağı səviyyəli klublarda da belə olur. O gündə bir də zanitdinov məsələsi var idi. Onda yəni çox... hakim Əzrankinov, keşin görmüsünüz yoxsa yox bilmirəm, göz yoxdur. Gözün biri <laughs> yoxdur, sağ göz. Heç sarda yoxdur. Yoxdu. Və orada başıq şeirə verdi Cənnə mərzəbəsinə. <laughs> yəni, Biyana hakimlər təştə bu deyir, hər üç oyunda da, böyük komandalar hər üç oyunda da səfər elədirlər. Bir dən oyun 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 barəsində bunu danışmaq olar ki, yəni orada o cənnəni Beşiktaş səfəsdə paylaşdı, sonra yəni çox media quruluşlarda paylaşdı. Orda cəlməni başqa şairə vermək, hətta yəni o bir zarafat var Türkiyədə Twitter və filan heç bilisə şey yoxsa yox. Ezelin köran köranası söhbəti. Yəni Ezelin köranası da ona beşdəşə iştirak verərdi. Həkim ötürür <laughs> başqa şairə verib. Yəni o dərəcədə bir epizod idi həqiqətən. Birəs şirtsək müdafiəçi var idi hə. Bütün Qazaq baletçiqləri boşun qonublar onu instagram səhifəsində sən öldürəcəyəm səni belə belə. Türkiyedə kifayət qədər qazaq şey deyil yəni. 30% deyir tapdım mən. Instagram, zirə, instagram ordusu belə deyə qazanır. Həm də indi bularda axı vacib seçmə mərhələ oyunları var. Yəni onların hələ də şansı var. Səfərdə Sloveniya qarşı oynayırlar. Sloveniyanı utsalar, və Sloveniya xal uturmalı Danimarka da kifayət qədər yüksəkdir onun ehtimalı olur. Liderdə sınayın ermən. Liviya da Danimarka səfəri var. I. Danimarka udusa və yaxud heçə şey -heç oynasalar, sonra Qazaxstanla şəxsi oynadı hər şəhərlə oynanacaq. Və Qazaxstan 1 nömrəli oyunçusu olmayacaq oyunda. Zanutini. Qala tarixinin tarixin bəlkə də ən yaxşı, yaxşı, yaxşı oyunçusudur, bəlkə də indi də əfsanə kimidir də. Yəni məsələn səfərlə. Yəni burdan qazaqlara səslənirəm. Əgər siz növbəti mərhələyə keçəmsəz, Avro 24-ə keçəmsənsiz, o başaq şəri müdafiəçi nədir? <laughs> Səbəbkar odur. Ona yəni e, dəyin. Döyünsün... Biz hər hansı Qazaxstan yığmasından bir balaca asılıyıq. Nəyə görə? Çünki Qazaxstan birbaşa getsə, biz play-off-a çıxırıq. Onda növbədə indi Türkiyəsinin. O həmin o, o Qarabağlılar. Türkiyə Respublikası kimi də dəstəkləyir Qazaxstanı ki, Avro 24-ə keçsin. Ha, de. indi növbədədir. No trace. Hə, Hataispor və Qalatasarayın oyunu da maraqlı olub. Qalatasaray ordan məğlub olub 2-1 və Volkan Demirel bilmirəm, oyunlara hazırlıxılı mı çıxır, ona görə dəmi, yoxsa nədmi səbəbi Hataisporu bu qədər güclü oynamağın? Yox, Hataispor ümumiyyətlə güclüdür bu mövsüm. Sadəcə 3 də məğlubiyyət ar ard-arda gəldi Hı -hı. və onların arasında Fenerbahçe məğlubiyyəti var idi. Onu axır evvel bu bitməli idi və aydım məsələdir ki, rəqib Qalatasaray olanda onsuz da hər bir komanda daha çox motivasiya olur ə Volkan Demirəl üçün oyunlara vacib oyun idi onun üçün də çünki özü də Fənər Bağçalı idi. Həmişə Qalçaray qarşı süssi belə deyək, performans və motivasiya ilə yanında çoxlu oyunlar var idi ki, belə yadda qalan hadisələr olmuşdu. Volkanla və Qalçarayla bağlı. Xətaspor da möhtəşəm oynadı. Iı, Galatasaray Çempionlar Liqasının oyunundan sonra gəlib, bir az orada yaxşı oynayırdılar, bir az bəhtdə hələsə gətirmədi. Okan Buruk məsələn oyundan sonra deyib ki, hakimə görə ucduzdu, hakim yəni çox oyunda, oyunda da dedi. Oyunda da dedi. Yəni çox şey, yəni özündən çox çıxmışdı oyundan sonra. Galatasaray yaxşı oynadı, amma heç nə qazanmadı bu iki oyun ərzində Bavaria qarşı və üstəgəl burada Kopenhagında oturdu. Vəziyyət lap bir şey oldu da, yəni burada çox sonuncu oyun məsələn məndə Çox dəhşət olacaq və çempionat məsələn məncə birinci planda bu dəqiqələrdə onlar üçün deyil, amma o deməyə deyildi ki, Xətai Sport uduzmalıdır bu komanda. Sözə Xətai dağ istəkli idi. Renad Dadaş bizim milli yuma komandanın oyunçusu da çox gözəl bir oyun nümayiş etdirdi. Özü də oyundan sonra da deyib ki, bu qələbə Volkan Dəmirə biz həsr edirik. Əslidir danışdı. Ümumsorbi buxta İngilis tamodur. Yox, yox, yox. Yox, Alman, Alman ola bilər. Yox, Alman dili deyildi. Portuqal dilində. Alman dilində. O poligotdur ki, ha, Renat. Mən o, mən o tuta bilmədim, yəni o hansı dildir tam olaraq. Birəs İspan dilinə də oxşuyurdu. Hə. O da, o da, da Azərbaycan dilinə gəlib yani Portuqal dilində danışır. <laughs> Sən oyunçu kimi oyunçu deyəsən. Görəsən, yəni Portuqal. Partibari... "Xatırsa, mən gəldim." yədilmişdi. Hə. <laughs> hə, yəni super idi də orada. Özü görsən ki, əsas e, fiqurlardan biridir. Volkan da mənə etimadını da qazandı. Hər dəfə startdadır. Artaspor çox gözəl bir ə, ona qarşı bir formula tapmışdı Volkan Demirəl və ə, ancaq uzun vururdular, uzun toplarla hücum eləyirdilər, belə deyə, onu elə uzaqlaşdırırdılar. Yəni ə, onun antisininin əksini ə, tam olaraq oyunu oynadırdı. Ona görə Qacsa 2 iç 45 dəqiqədə yaxşı oynadı, yaxşı performans göstərdi. Hətta bu mövsümündə ən yaxşı iç 45 dəqiqələrdə, yəni 5 dənəsini saysaq, çempionlar qalası liqanı Yəni biri onlardan biri idi. Amma sonra onunla dəyişikliklər, hansı ki, orta sahədən iki nəfəri çıxardı, hücum əlavə elədi. Bunu Konyaspor oyununda eləmişdi keçən mövsüm və orada da məğlub olmuşdu. Yenə elədi, yenə məğlub oldu. İndi başa düşləndir, şığı qələbə qazanmaq üçün risk eləyir, amma bu riski, bu qədər böyük bir riski alan top komanda məşhləri, yəni saya bilmərik biz nə İngiltər, nə Fransa da, nə yeah. Almaniyada, nə biraz aşağı getsək Niderland, Portuqaliya, yəni bu liqalarda yoxdur, görmürük. Baxır indi biz izləyirik. Belçika da bəlkə ola bilər. İndi orada belə sözü futbol olduğuna görə amma digər ölkələrdə biz bunu görmürük. Bu məncə səhvdir. Məndə Səfaddimdir, Okomburkunun elə idi səfirlərdən ki, kesmə üstün elmişdi. Bunu yenə eləyir. Bakıda nə baxsa uğurludurlar. Onda biz deyərik ki, uğurlu oldu, amma bu onun düz olduğunu göstərmir. Uğurlu olması düz olduğunu göstərmir. Yəni futbol olaraq əgər ə siz yeni bir şey edirsinizsə okey, yəni yenilik edirsinizsə okey, Guardiola kimi və yaxud Klopp kimi bir yenilik gətirərsə futbola və yaxud onu var olan bir şeyi daha da təkmilləşdirirsinizsə buna, yəni heç kimin hiss etmədiyi təriflikdir, amma Okan Burukun elədiyini yəni, indi baxırıq futbola, həftə sonu, həftə içi olmaqla bir 20-30 dən qarşılaşma izləyirik, hətta mən Okean Otelində izləyirəm, amma görmürəm yəni yoxdur belə bir şey. Ona görə bunu səfədləndirə bilərəm, yəni özüm üçün, öz şeyimdə futbol e, belə deyə fəlsəfəmdə səfədləndirə bilərəm. Bir tərəfdən də yenə e, yəni əsas heyətdən çıxmışdı Qadısara, dəyişiklik yoxmadım deyə Qadısara çeşidlərdə niyə, niyə rotasiya yoxdur? Məsələn, niyə Bakan bu gol vurdu? Məsələn, niyə Bakan bu başlamadı? Yenə İkadi başladı. Çünki Kardenzadəsi var, bilirsiz, o oyun gürdü. Amma Lyon-Cambruk tərəfindən baxsaq, rotasiyalı heyət çıxardı, məğlub olsa deyicəklər ki, niyə əsas heyət çıxarmamısan? İndi Cambrukda başa düşmək olar ki, milli fasilədən əvvəl, son həftədə yenə istədi ki, oyunçularla oynasın, həm də onlara öyrəşdirmək baxımından. Yəni Zaha, Ziyech, Cherem ikardiplə bir-birinə öyrəşmədlər. Nə qədər nə qədər çox onadsalar bir-birinə nə qədər öyrəşəcəklər. Həm də bundan sonra 10 10 stonçlar iki həftə istirahət edəcək. Kadə milliyə girmir. Zəh gedir deyəsən səhv anımsamsa. Yəni Zaha getmir milliyə. Yəni çox onca milliyə gedmir, onlar istirahət edə bilərlər. Amma Türkiyədə digər hadisələr fasilə vermədən davam eləyir. Məsələn, Starbucks məsələsini yəqin ki eşitmisiniz. İnsanlar boykot eləyir və s. ki Türklər Starbucks-ı boykot eləyir çünki İsrailə dəstəkli, dəstəklədiyini düşünür, amma İsraildə bir zənə belə Starbucks filialı yoxdur. Bir Starbucks istifadəçisi olaraq buyur. Sən istifadə edirsən həqiqətən? Məlbəttəki. İndi Türk. Gözləyəsən məndə. Dişlədə elə etirazlar var, e. kol aral bir yerə tökməyə, nə bilim. Ha, aqlı. Keçən <laughs> <Apple> <Esmai gülüyor> McDonald'sa da sıçanları buraxmışdılar. Yəni belə etraz edirlərsə Mercedes-Benz də 1 milyon yardım eləyib. Mən oxudum, İsrailə 1 milyon yardım. İndi o məmurlar filan hamısı məsələ sürür də Türkiyədə. Hətta ə, din xadimlərdə məsələ yüksək səviyyədə. İndi elə bilirlərsə, yəni sındır onu etraz edəsiniz. Keçənə Tofaşdan qayıtsalar. Ya da Tol. Fenerbahçənin də Adana Demirsporla maraqlı oyunu olub. Oyuna bağlı bir sualım var. Yəni sizə müzakirə eləyəcəksiniz, amma baxın Fred məsələni zədə alıb, nə bilim, İsmail yüksək yüksəl. Hə. İsmail yüksək. İsmail yüksək ə, qırmızı kart alıb və ə, onların olmaması oyunda özünü göstərir. Bu o demək idi ki, əsas oyun qurucuları onlar idi, yoxsa necə? Yəni 0-0 qalmaq Adana üçün onlar bir şey idi, mənzə yakın bir qələbə, hətta qol vurdu sayılmadı fenerbahçe biraz belə deyim də indi ə, sezonun belə bir hissəsinə gəlib çıxıb ki, biraz ə, düşüb pəkten, kesən hə. tur uduzub, Avropada uduzub. İndi burda da 0-0 yani 3 oyunda 19 qələbədən sonra ard-arda yani 3 də oyunda xal itkiləri cəmi bir hal yığıb. Adana Demspor yəni kifayət qədər güclü rəqibdir, öz meydanında yaxşı oynayan komandadır. Ona görə bərdə olsa gözlənəndir ki, Fenerbahçe hal itkisə məruz qalacaq. Sadcə onlaraq Fenerbahçe bir Qalatasaraydan bir gün sonra oynayıırdı və ondan hardasa fürsətdən istifadə edə bilərdi və biraz da qabağa gedə bilərdilər, amma yenə də birinci yerdədir. Milli fasiləsindən sonra görək necə olacaq. Fenerbahçənin də qrafiki, yəni Avropa kuboklarda demək olar ki, hər şeyi həll edib, amma yenə də tam pərlonun hələ də hələ orada da oynamaq lazım olacaq bunlara çempionatda da e, görə görə bu oyunu bu yana növbəti turda görünəcək. Fənbasə reaksiya verə bildi bu son üç e, oyundakı haladiklərindən yoxsa yox? Sən də deyə bilərsiniz. Buyur, Emin. Yəni benim mövsüm başlanana məsəl üçün heç bir komanda adına səfərinə rahat üsul gələ bilmir üçün çətin səfərdə oynanmalıdır. Sən də çətin rəqibdir. Çox atletik bir komandadır. Öz meydanlarını cəhənnəmə çevirə bilirlər. Çox güclü istəyə və şəxsləri var və matchlər də pisdir. Bu mövsümə də pis başlamamışdılar. Ən yəni, son penali, penalti zərbələrində dəqiq olsaydılar Konfrans Liqasında olacaqdı, qruplara düşəcəydilər. Məncə Beşiktaşdan da yaxşı performans göstərərdilər ki, kaş ki Beşiktaşın yenə olar gedərdilər e, Avropa Konfrans Liqasına. Yəni o rəqiblər deyirəm <coughs> Genk Oduzluqlar da, o Ha, Genk Oduzluqlar, penaltı penalla Oduzlular hmm. özdə. Eee, onun üzrə Fenerbahçe üçün yəni Adana səfərində bir xal yaxşıdı amma Fenerbahçe göstərdiyi oyun və onunla başladığı oyun elə davam elədi ki, Fenerbahçe bu 2 xal itirdi. Yəni dünən də yaxşı oynayan yəni, tərəf idi, daha istəyilik tərəf idi. Bu qədər zələli, cəzalı oyunçu olmağa baxmayaraq, orta sahə tam dəyişmişdi müdafiəyə. Keçən oyundakı müdafiə idi eyni ilə, yəni problemli müdafiə idi. Düz epizodlar oldu. Adanaspor qırmızı, Adana Demirspor qırmızı kart olmalı idi, olmamalı idi. Gol epizodu ofsayda görə ə, çıxıldı. Amma məndə ümumiyyətlə olaraq, yəni pis nəticə deyil, Adana Demirspor səfərində böyük komandalar, yəni Qalatasaray özüdə keçən ildə, keçən də Qalatasaray və Fenerbahça da kiçətət eləmişdi və keçən ildə daha qələbəyə yaxşı ya, yaxın tərəf Fənəyə Bağça idi. Kiçən də deyə bilərik, Fənəyə Bağça da 2 xal itirmişdi. Amma e, bu il bu il də məncə yəni qalçıq üçün də indi də bu səfər o dərdə asan olmayacaq. E, çünki e, dediyim kimi komanda öz meydanında daha yaxşı təsir bağışdırır. Bu səfərdə baxanda ondan 3 qat 4 qat az xal yığıb amma öz meydandakı oyuna görə keçən il, Azadnespor liqada 4-cü yer tutdu və Avro kubu loklara vəsiqə qazandı. Bu il də eyni tendensiyaya gedəcək. Ona görə Fənərbaça üçün çox da itirilən bir şey yoxdur. Amma hə, oyunda indi oyun başlayana kimi belə deyirdiki, oyundan sonra hə, bir az Fənərbaça aşiqləri həyəcanı bilər ki, bu oyundan 2 xal götürdük ora bura. Amma normal nəticə, yəni bir dənə Trabzonspor məğlubiyyəti sezonun əvvəlində proqramlaşdırmada belə deyək, qaza kimi yol qəzası kimi heç nəzərə tutulmayan bir məğlubiyyətdir, amma ona kimi də hamısı qələbəyə gəlmişdi, o da tələfə eləmemişündür. Liqa uzun maratondur. Bu xal itkiləri yenə olacaq. Hətta mart, fevral, mart ayında indi biz fikirləşərik ki, yəni o Geysehton göstərir ki, Qalatasaray və Fenerbahça Avropada yoluna davam eləyəcək. İstər çempionlar, istər bu liqa, istər Konfrans liqasında mart, fevral ayında komandanın çempionla qarşı nə eləcə olacaq? Hələ ona baş, yəni orada da xalçı olacaq. Avropa Liqa, Avropa, orada kuboqda girəcəyəcəyi ehtəttdə. Ona görə hələ elə deyək, fəzilə deyil, Adana Abdıspordan okay. heç etmirməyə səfərdi. Okay dostlar, Berqaçayların baş sponsorluğu ilə Top Berqada verilişini izləyirsiniz. Gələn görüşlərədək hələlik.